Biz bugün Qazax rayonunda şəhidlərimizin 40 mərasimində iştirak edirik. Burada olarkən bəzi məmurların toy elədiyini eşidəndə ciddi mənəvi sarsıntı keçirdim. Bu qəbul edilməzdir. Sadə vətəndaşları qayda qanuna əməl etməyə çağıranlar özləri qayda qanunu pozurlar. Bunu millət vəkili Səməd Seydov deyir. O Azərbaycanın bir tərəfdən erməni təcavüzü, o biri tərəfdən dünyanı çətin duruma salmış koronavirus pandemiyası, digər bir tərəfdən isə öz imtiyazlarından sui-istifadə edərək qanunu pozan məmurlarla mübarizə apardığını deyir. Mən burada olanda insanlar məndən soruşurlar. Səməd müəllim, biz axı bu istiqamətdə toyumuzu da yaddan çıxartmışıq. Şərimizi də yaddan çıxartmışıq. Bütün işlərimizi, həyatımızı belə səngər, hansısa bu istiqamətdə düşmənə qarşı təşkil edib. Və biz belə bir xəbərlər alanda ki, Bakıda toylar keçirilir. Və qanunu qoruyan insanlar o toylarda iştirak edərək sanki bizə hansısa bir mesaj göndərir. Biz xahiş edirik, yəni bizdən, məndən, siz buna münasibət bildirin, bizə izah edin. Ona görə belə bir şəkilləri görəndə, xəbəri eşidəndə mən ciddi, tamamilə qəbul olunmaz bir hisslər keçirtməyə başladım. Ona görə ki, insanlar içərisində bu başa düşülməz bir davranışdır. Hesab edirəm ki, belə bir hərəkətlər, tədbirlər bizim ümumi siyasətimizə də uyğun gəlməyən bir məsələdir və qanun çərçivəsində insanlar öz davranışını təşkil etməlidir. Heç bir vəzifəsindən, rütbəsindən, səviyyəsindən, imkanından, təsir gücündən asılı olmayaraq hər kəs qanun çərçivəsində cavab verməlidir. Və bugün baş vermiş hadisələr onu göstərir ki, Azərbaycanda hamı qanun çərçivəsində bərabərdir. Cənab Prezidentin apardığı siyasət bugün hər bir vətəndaşa, hər bir insana eyni şəkildə tətbiq olunmalıdır və olunur. Millət vəkili statusundan, cəmiyyətdə mövqeyindən asılı olmayaraq, hər kəsi qanunlara riayət etməyə, Prezidentin ətrafında sıx birləşməyə çağırdı. Yaxşı, hansısa formada kimsə bunu səhv edib və məsuliyyətə də cəlb olunur. Bəs müdrik insanlar, bəs həyat təcrübəsinə malik insanlar, bəyən bunlar bunu dərk eləmirmi, başa düşmürmü? Sıravi insanlar, vətəndaşlar, burada cəfə bölgəsində bunları başa düşən insanlar, bunları görən insanlar hər şeyi başa düşürlər. Böyük həyat təcrübəsinə malik olan insanlar bəyən belə şeyləri başa düşmürlər. Bax, bundan biz nəticə çıxartmalıyıq və işimizi, davranışımızı, həyatımızı ikili standartlarla təşkil etməməliyik. Biz dəfələrlə beynəlxalq səviyyədə münasibətləri təhlil edərək deyirik ki, bizə qarşı ikili standartlar var və buna görə biz əziyyət çəkirik. Nətər olur ki, ölkənin içərisində, öz içərimizdə millətimizə qarşı ikili standartlar mövcuddur. Bax, buna qarşı biz mübarizə aparmalıyıq. Eyni münasibət olmalıdır. Obyektiv münasibət olmalıdır. Qanunun adilliyi təmin olunmalıdır və hər kəs bunu bilməlidir və başa düşməlidir. Avqustun 18-də öz evində qızına nişan mərasimi keçirən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin kürəkəni, sabiq deputat İlham Əliyev və onun qudası Rövşən Mustafayev həbs edilib. Məhkəmə karantin qaydalarını pozduğuna görə İlham Əliyev və Rövşən Mustafayevi İnzibati Xətalar Məcəlləsinin 211.1-ci epidemiya əleyhinə rejimin sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə təqsirli bilib. Məhkəmə onların hər ikisinə 15 sutkalıq inzibati həbs verib.